Salam kızlar, kanalımıza hoş gelmişsiniz. Kızlar, kanalımıza abone olup destek olun. Kanalımız çok yenidir. Kızlar, Rilze'den dırnağımı düzeltmiştim, bezememiştim. Dedim videoya çekerim. Kızlar, videoya gidince şekiller birleştirmişim. Bunlar hamısı mənim işlerimdir. Kızlar, dırnağı online dersinden örgəmişim. Sağ olsun, ustam örgədir. Instagram sayfası var kızlar. Eğerlerim isteyen olsa qeyd eləyərik, götürərsiniz. Kızlar, lakı hoş deyirəm yerə töküb belə qarışdırmağı. Amma klin eləmək olmur belə. Rahat eləmək olmur. Özümdə ama istədiyim kimi eləyə bilirəm. Klintdə yox, elə klint var. Hoşu gəlmir. Lakı tökəsən, yerə belə qarışdırasan. Kızlar, bu da mənim tırnağım hazırdır. Kızlar, bu da mənim evin içində salon kimi. Tırnağ salonu. Evin içində balaca bir yer de açmışam. Kiletlerim için. İnşallah kiletlerim olar. Allah'ın köməliyi. Kızlar, kızlar. Xana naxışıdır. Bekar olanda belə çekirəm. İnşallah. Xana ilə necə naxış çekirəm. Onu da inşallah sizə seçib paylaşacaq. Qızlar, tort kletlərim çox olmur. Ayda 2 dənə, 3 dənə olur. Belə bir klientim olmadığına görə xını ilə, dırnaqla məşğul oluram. Amma en sevdiyim tortdur. Tortda rahat oluram. Gözəl şiirlər kızlar. Çox sağ olun baxdığınıza görə. Gözəl rəylər yazırsınız. Her birisine minnettarım.